Salam. Uğur məqsəddir. Yerdə qalan hər şey vasitədir. Bakı şəhəri 30 nömrəli tam orta məktəbin direktoru. Təhsil koçu mən Rübaidə Abdullayev. Dəfələrlə əmin olmuşam ki, aydın məqsədi olan şagird. Nə istədiyini dəqiqləşdirə bilməyən, fitri istedada mali şagirddən qat-qat artıq nailiyyət əldə edir. Vaxtınız və həyatınız məhduddur. Ən böyük vaxt itkisi bir neçə aya əldə edə biləcəyiniz şeylər üçün illər sərf etməkdir. Bütün uğurlu insanlar məqsədə istiqamətlənmiş olurlar. Onlar nə istədiklərini bilir və bütün diqqətini buna cəmləşdirib, hər gün bu istiqamətdə irəliləyirlər. Məqsəd pozitiv düşüncəni azad edir və ona nail olmaq üçün ideyalar və enerji verir. Hamının koça ehtiyac var. Bu sözləri Bill Gates TED çıxışına təsirli başlamaq üçün istifadə etmişdi. Onun xüsusi vurguladığı maraqlı bir məqam isə bütün yüksək performanslı fərdləri, rəhbərlərdən tutmuş idmançılara qədər hər bir şəxsin koçunun olması idi. Lakin təcrübəsi budur ki, iş dünyasındakı rəhbərlərin 1/3-ünün hələ də koçu yoxdur. Hətta 60%-dən çoxu individual koçin xidmətindən istifadə etməkdən çəkinir. Niyə koça ehtiyacım olsun ki? Nələri səhv edirəm? Məktəbdə koçing haqqında daha aydın təsəvvürlərə sahib olaraq onun haqqındakı tabuları qıra bilərsiniz. Eyni zamanda bu tabunu sadəcə özümüzlə qırmağa çalışmayaq. İş dünyasında, məktəblərdə koçing barədə düşüncə və duyğuları dəyişmək asan olmasa da buna cəhd edək. Stigmaların çoxu isə təəssüf ki, elə məhz bizim beynimizdə, davranışımızda və çalışdığımız məktəbdədir. Təcrübəmizə əsasən deyə bilərik ki, koç axtarışında olanlar nədəsə səhv edənlər deyil. Əksinə, onlar nə edəcəklərindən tam əmindilər və koçingin onlar üçün sürətli sıçrayış olacağını bilirlər və buna inanırlar. Koçluq sistemində düzgün suallar verməklə birlikdə qərar vermək əsasdır. Koçluq xidməti alan bir fərdin müəyyən sualları soruşmağı təmin etmək təhsil koçunun birinci vəzifəsidir. Aşağıdakı suallar koçluğun başlaması üçün düzgün çərçivələr kimi qəbul edilə bilər. Fərdə məxsus suallar əlavə oluna bilər. Tələbim nədir? Potensialım nədir? Hansı məşğuliyyətlər məni xoşbəxt edir? Mən indi haradayım? Harada olmaq istəyirəm? Təhsil koçu şagirdlərimizin maraq, qabiliyyət və istəklərini nəzərə alaraq koçluq apardığı fərdin məktəb uğrunu müşahidə etmə və artırma, imtahan uğrunu izləmə və artırma, imtahanla əlaqədar qayğılarını minimum hala gətirmə, ailə içərisində ünsiyyətdə problemlərə kömək olma, düzgün ünsiyyət və sağlam həyat tərzini öyrətmə missiyasını daşımalıdır. Bu məqsədlər içərisində bəzən fərdi, bəzən də psixoloqlarla dəstəklənən görüşlər keçirilir və məktəb rəhbərliyi ilə əməkdaşlıqlar qurulur. Bəs məktəbdə koçing xidməti necə qurulur? Məktəb rəhbərliyi tərəfindən idarə heyəti qurulur, koçluq haqqında müəllimlərə məlumat verilir. Şagird və valideynlər müəllimlər tərəfindən müəyyən edilir. 7-11-ci sinif şagirdləri təhsil koçları arasında bölüşdürülür. Məktəbdə koçluq və ya fərdi inkişaf lövhələri hazırlanır və koçlarla əlaqəli məlumatlar oraya asılır. Koçluq fəaliyyəti daha yaxşılaşdırmaq adına məktəbin imkanlarına görə koçluq otağı hazırlanır. Şagird koçları tərəfindən şagirdlərə danışma iclası keçirilir. Təhsil koçluğu olaraq müəyyən olunan müəllimlərin prosesə başlamağı təmin olunur.
Təhsil koçunun lazım olduğu evlərə qonaq getməsi, valideynlərlə koordinasiyası təşkil olunur. Müəllimlər tərəfindən koçluq fəaliyyəti əmələ gətirilməsi və məlumatların sənədləşdirilməsi təşkil olunur. Məktəb rəhbəri tərəfindən hər ay proses izlənir. Şagirdlə görülən bütün işlər, əgər həyatını təhdid etmirsə, məxfi saxlanılır. Mütəxəssis tərəfindən görülməyi lazım olan mövzulardırsa, o zaman psixoloqa müraciət edilir. İmtahan narahatlığı və stres kimi mövzular psixoloqla birlikdə müzakirə olunur. Əsas problem koçingi təkmilləşdirmək və inkişaf etdirmək fürsəti əvəzinə aşağı performanslı şagirdin müalicə üsulu kimi görülməsidir. Əgər koçingi əhatələyən bu tabunu qıra bilsək, o zaman qərar qəbul edənlər və liderlər koçingi necə təqdim etmələri barədə yenidən düşünməyə vadar olacaqlar. Bu, aşağı performanslı şagirdlərin cəza üsuludur, yoxsa kəşf edilməmiş potensialdan faydalanmaq üçün fürsətdir. Biz yüksək performanslı şagirdlərin və liderlərin koçingi necə gördüklərini artıq bilirik. Siz nə düşünürsünüzsə, o da olursunuz. Xarici aləminiz, daxili aləminizin güzgüdəki əksidir. Daim nə haqda düşünürsünüzsə, o da zamanla reallığa çevrilir. Uğurlu insanlardan çox vaxt nə haqda düşündüyünü soruşurlar. Onların çoxu nə istədiklərini və bunu necə əldə etmək haqqında düşündüklərini bildirirlər. İndiki dövr yaşamaq üçün heyrətamiz zamandır. Kreativ və qabiliyyətli insanların məqsədlərinə nail olmaları üçün hələ bu qədər imkan olmamışdı. Ətrafınızda gördüyünüz insan əli ilə yaradılmış hər şey əvvəlcə bir insanın beynində xəyal olaraq formalaşmışdı. Həyatınızdaki hər şey sizin və başqa birinin beynində ideya, istək, ümid və ya arzu formasında yaranmışdır. Qeyri-adi insan uğur haqda düşünən və xəyallar quran adi insandır. Heç kim sizdən ağıllı və yaxşı deyil. Ola biləcəyinizin maksimumu. Yəqin ki, insanın öz potensialının sadəcə 10%-ini istifadə etdiyi ifadəsini eşitmişsiniz. Stanford Universiteti belə bir akt aşkar edib ki, bu heç 10% də deyil, 2%-dir. Bu da ona bənzəyir ki, təsəvvür edin, hesabınızda 10.000 pul var. Siz isə yalnız 200 manat istifadə edə bilərsiniz. Qalan 9.800 isə ömrünüzün sonuna qədər istifadəsiz qalır. Ona görə də qorxmayın, potensialınızı azad edin. Motivasiya narkiqi Zig Ziglar deyir ki, uğuran qalxan lift işləmirsə, pilləkən həmişə açıqdır. İnsanın əsas məqsədi xoşbəxt olmaqdır. Gördüyümüz hər iş müəyyən mənada bizim xoşbəxtlik hissimizin artırılmasına yönəlmişdir. Nə dərəcədə xoşbəxt olmağımızdan asılı olmayaraq, əsas məqsədimiz elə xoşbəxt olmaqdır. Bir qayda olaraq, insan doğuşdan qazandığı xüsusiyyətlərinə görə məsuliyyət daşımır. Sonradan nə olduğuna görə isə yalnız özünə borcludur. Sizin icazəniz olmadan heç kim sizin həyatınızı çətinləşdirə bilməz. Hər dəfə kimisə günahlandırdıqda, bəhanələr gətirdikdə boş yerə gücünüzü itirirsiniz. Həyatınızda və kariyeranıza görə tam cavabdehliyi siz özünüz daşıyırsınız. Özünüzə xatırladın ki, olduğunuz yer və malik olduğunuz şeylər indiyə qədər gördüyünüz və ya görmədiyiniz işlərin nəticəsidir. Öz taleyinizin memarı sizsiniz. Siz seçirsiniz və siz qərar verirsiniz. Təbiət sizin məqsədlərinizin böyük və ya kiçik olduğunun fərqinə varmır.
Kiçik məqsəd qoysanız, ona çatma mexanizmi sizi həmin məqsədə çatdıracaq. Böyük məqsədlər qoysanız, onları da sizin üçün mümkün edəcək. Qarşınıza qoyduğunuz məqsədin, məzmunun, həcmi, bütünlükdə sizdən asılıdır. Hörmətli şagirdlər, yaxşı xəbərim odur ki, öz üzərinizə götürdüyünüz cavabdehlik, nəzarət hissi ilə düz mütənasibdir. Hətta buna qızıl üçbucaq da deyirlər. Cavabdehlik, nəzarət hissi, xoşbəxtlik. İndi bu biliklərə malik olaraq, potensialınızın hüdudsuz olduğunu və həyatınıza görə tam cavabdehliyi daşıdığınızı bilərək addım atın. İdeal gələcəyinizi indi yaradın. Yəni, salam, hörmətli rəhbər. Həyatınızın və kariyeranızın rəhbəri, taleyinizin mimarı olaraq qərar verməkdə tam sərbəstsiniz. Prezident sizsiniz. Cavab deyil, o da sizsiniz. Hörmətli təhsil işçiləri, diqqətinizə görə təşəkkür edirik.